Salam mələkim. Kim burada deyir hər kəs öz yerini tutsun? Kimdir burada bədii rəhbər? Bədii rəhbər o xanımların içərisindədir. Mədəniyyət mərkəzinin direktoruyam mən, Kəmalə xanım. Amma bədii rəhbər Nuriyə xanımdır. Yəni Tunqay Məlik folklor kollektivinin bədii rəhbəridir. Qatını bükə bükə salam mələkim. Artıq mən bildim ki, sizin dilinizdən bu Tunqay Məlik adlanır. Folklor qrupu. Nə yaxşı burada, hər zaman məşqləriniz burada keçir. Yox, hər zaman keçmir. Adətən yay aylarında burada keçir. Amma qış mövsümündə, soyuq havalarda mədəniyyət mərkəzinin zalında keçirilir. Bugün qismətimizə düşmüsünüz. Hə, hava çox xoş olduğu üçün bugün məşqi burada davam etdiririk və təsadüfdən də siz gəlib çıxmışsınız. Nə xoş ki, yəni sizin televiziyada bizim məşqlərimiz lentə alınır. Bizə də təbii ki, çox xoşdur. Çünki bu folklor qrupunun adını mən çoxdan eşitmişəm, tanıyıram. Ancaq bizim proqram üçün məşq deyil, bir nömrə qızlar oxusalar. Olar mı? Böyük məmnuniyyətlə. Baxaq. Diqqət, diqqət. Qax şəhər Mədəniyyət Mərkəzinin Tunqay Məlik folklor ansamblının çıxışı başlayır. Gecəmizi xoş keçirmək üçün deyək gülək, şənlənək. Olar, qızlar, olar. Qanıq qırağındayam, çeşmin çırağındayam, itirmişəm yarımı, onun sorağındayam. Arxalığım ikidir, biri frençtidir, eləsinə gedərəm, bəylər onun itidir. Əzizinəm almadır, yanaqlarım almadır, nanəcibə rast gəldim, sevdi məni almadır. Dağlar dağlara baxar, aradan çaylar axar, cavanlarda adətdir, sevən sevənə baxar. Qızlar, bayaqdan elə yar, yar deyirsiniz. Gəlin biraz da qadasının aldığım qardaşlardan deyək. Deyək də. Qardaşım 5 olaydı, yaşı 15 olaydı, qardaşa gələn bəla, düşmənə tuş olaydı. Aa, su gələr axmağı ilə, doldur ver bardağı ilə. Qardaşa parça kəsdim, belə xınalı barmağımla. Ay can, ay can. Bir quş gəlir ağdaşdan, xəbər verir qardaşdan. Qardaş doysa bacıdan, bacı doymaz qardaşdan. Ay qızlar, bəsdir bu qədər bayatı dediyimiz. Gəlin, indi də Tunqay Məliyi oynayaq. Oynayaq. Məhlə də xoş yatırdı Tunqay Məli, xoş boynuza çatırdı, salam mələküm. Həyib qoçun qolları Tunqay Məlik, quru yerdə yalıqdı, salam mələkim. Göy məhlədə göy bulaq Tunqay Məlik, gəl gedək su dolduraq, salam mələkim. Eşqinlə sevdim səni Tunqay Məlik, indi necə ayrılaq, salam mələkim. Qara ataşlı getdi Tunqay Məlik, yedikdən açdı getdi, salam mələküm. Bir kərələ muşdulluq Tunqay Məlik, belər barışdı getdi, salam mələküm. Qara atın ağlayam Tunqay Məlik, üstü bək ağlayam, salam mələküm. Dəymə dolaşma oğlan Tunqay Məlik, mən öz yanın malıyam, salam mələküm. Hə, qızlar, deyirəm, oxuduq, oynadıq. İllərin o tayında gəncliyimiz də qaldı, gözəlliyimiz də. Hə, demə.
Amma hər şey gənclikdə gözəldir. Elə gözəl balamız Samirə bunu bizə göstərəcək. Buyur Samirə.